Koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədilə Bakı, Sumqayıt, Gəncə, Lənkəran, Yevlax, Masallı, Cəlilabad şəhərlərinin və Abşeron rayonunun ərazilərində tətbiq edilmiş sərtləşdirilmiş xüsusi karantin rejiminin pozulmasına görə 1 iyul 2020-ci il saat 00-dan 2 iyul 2020-ci il 00-ədək olan müddət ərzində nəqliyyat vasitələri ilə hərəkətdə olan 717 nəfər inzibati xətalar məcəlləsinin 211.2-ci, sərnişin daşımada istifadə olunan taksi və avtobuslarda tərəffüs yollarını qoruyan fərdi vasitələrdən istifadə edilmə dediyinə görə 106 nəfər həmin məcəllənin 211.2-ci və eyni əməllərin il ərzində təkrar törədilməsinə görə məcəllənin 211.3-cü maddəsi ilə bir nəfər olmaqla ümumilikdə 824 hərəkət iştirakçısı inzibati məsuliyyətə cəlb edilib. Bu barədə Baş Dövlət Yol Polisi İdarəsindən məlumat verilib. Qeyd olunan müddət ərzində Bakı-Quba yolunun 52-ci kilometrində yerləşən karantin keçid postundan 30-u rayon 85-i paytaxt istiqamətində olmaqla 115, Bakı-Şamaxı-Yevlax yolunun 31-ci kilometrində yerləşən postdan 50-si rayon 85-i paytaxt istiqamətində olmaqla 135, Bakı-Qazax-Gürcüstan yolunun 65-ci kilometrində yerləşən keçid postundan 300 rayon 150-si paytaxt istiqamətində olmaqla 450 nəqliyyat vasitəsi geri qaytarılıb. Ümumilikdə 700 nəqliyyat vasitəsi ilə müvafiq icazə olmadan postlardan keçmək cəhdinin qarşısı alınıb.